Azərbaycanın qadın güləşçisi Maria Stadnik Tokyo 2020-də bürünc medalı qazanması haqqında danışıb. Xəbər veririk ki, idmançımız üçüncü olduğuna görə özünü xoşbəxt saydığını bildirib. Dünən finala yüksələ bilmədiyim üçün məyus idim. İndi isə qazandığım medalın fərqindəyəm. Nə qədər idmançı mənim yerimdə olmaq istəyər? Allaha şükür edirəm ki, mənə bu medalları və belə bir idmançı kariyerası nəsib etdi. Bugün çox xoşbəxtəm. Üçüncü yeri tutsam da elə hiss edirəm ki, sanki çempion olmuşam. Qeyd edək ki, Stadnik bürünc medal uğrunda görüşdə Namuntsetsik Oçri ilə qarşılaşıb və rəqibinə 10-0 hesabı ilə qalib gəlib.